Deməli, davam edirik. Problem əsaslı öyrənmə. Şagird mərkəzli öyrənmə modellərindən biri də problem əsaslı öyrənmədir. Bunun ingilis dilində verilibdir, PBL. Bu öyrənmə modeli tətbiq edilərkən şagirdlər fənnin məzmununa uyğun real həyat problemlərinin həlli üzrə fəaliyyətə cəlb olunurlar. Həm mövcud biliklərin istifadəsi, həm də yeni bilik və bacarıqların əldə edilməsi şəraitində effektiv öyrənməyə imkan yaranır. Problem üzərində düşünmək, onu hərtərəfli müzakirə etmək, həllinə çalışmaq, tənqidi düşünmə, problem həll etmə, ünsiyyət kimi bacarıqları inkişaf etdirir. Problem əsaslı öyrənmə qrup şəklində aparıldığından şagirdlərdə əməkdaşlıq bacarıqları aşılayır. Eyni zamanda hər hansı bir problemi həll etmək, bunun üçün çalışmaq onlarda daxili motivasiyanı aktivləşdirir, öyrənməni mənalı bir fəaliyyətə çevirir, problem əsaslı öyrənmə aşağıdakı mərhələləri özündə ehtiva edir. Problemi ifadə edən açıq tipli sualın təqdim edilməsi, problemi aydınlaşdırmaq, müzakirə etmək, bilikləri təsnif etmək, problem haqqında nə bilirik, problem haqqında nəyi bilməyə ehtiyacımız var, mümkün həll yollarını ortaya qoymaq, nəticələri və həll yolunu bölüşmək. Problem əsaslı öyrənmə bir çox xüsusiyyətləri ilə layihə əsaslı öyrənmə ilə çox oxşardır. Hətta onu layihə əsaslı öyrənmənin alt forması kimi təqdim edən mütəxəssislər də var. Bu, bütün oxşar cəhətlərinə baxmayaraq, hər ikisinin bir-birindən fərqli xüsusiyyətləri də var. Hər iki öyrənmə modelinin oxşar və fərqli xüsusiyyətlərini müqayisəli şəkildə təqdim edirik. Deməli, layihə və problem əsaslı öyrənmə modellərinin müqayisəsi. Layihə və problem əsaslı öyrənmə modellərinin hər ikisi şagird mərkəzli olmaqla şagirdlərə öyrənmə aktivliyi yaratması, tənqidi təfəkkürü, problem həll etməyi, əməkdaşlığı inkişaf etdirməsi baxımından ortaq xüsusiyyətlərə malikdir. Oxşar xüsusiyyətləri birlikdə müəyyən məqamlarda bir-birindən fərqli tərəfləri də mövcud. Oxşar xüsusiyyətləri ilə birlikdə müəyyən məqamlarda bir-birindən fərqli tərəfləri də mövcuddur. Bir məqamı qeyd etmək lazımdır ki, həm layihə, həm problem əsaslı öyrənmə müəyyən baza biliklərinin olmasını şərtləndirir. Erkən öyrənmə dövründə zəruri biliklərin limitli olması şəraitində bu modellərin tətbiqi daha az effektivdir. Şagirdlərin qeyd edilən fəaliyyətlərə cəlb edilərkən qısa vaxtda həddən artıq informasiyaya məruz qalması keyfiyyətli öyrənməni əngəlləyə bilər. Fundamental biliklərdən yola çıxaraq onun zəruri informasiya ilə dəstəklənməsi və konseptual biliklərin möhkəmləndirilməsi şagirdin koqnitiv inkişafına əlverişli şərait yaradır. Deməli, burada da cədvəl verilib. Baxırıq, layihə əsaslı öyrənmə, problem əsaslı öyrənmə, yanaşma tərzi. Geniş spektrli mövzunu əhatə etməklə kompleks problemlər, layihə əsaslıları deyirik. Geniş spektrli mövzunu əhatə etməklə kompleks problemlərə yönəlmişdir. Həmçinin yekunda şagirdlərin nəticələri maddi, məhsul, təqdimat, prototip, tədbir, ifa, musiqi, rol, rəqs şəklində nümayiş etdirir. Bütün bunlar şagirdlərin anlamasını və əldə etdiyi bacarıqların aydın göstəricisi hesab olunur. Problem əsaslı öyrənmədə hər hansı bir spesifik problemə yönəlmişdir. Şagirdlər əməkdaşlıq şəraitində hansısa real dünya problemini götürüb onun haqqında informasiya toplayır. Daha sonra hipotez irəli sürüb həll yolu təklif edirlər. Müəllimin rolu demək bu layihə əsaslı öyrənmədə müəllim bir fasilatordur. Fasilator kimi müxtəlif formada öz dəstəyini göstərir. Belə ki, sualın
qoyuluşunda, resurslara təminatda müntəzəm rəylərin verilməsinə yaxından iştirak edir. Burada da ikincidə isə problem əsaslı öyrənmədə müəllimin rolu hər nə qədər problem əsaslı öyrənmədə müəllimin fasilatorluq rolu davam etsə də, o bir addım geridə qalaraq şagirdlərin problemi seçməsi, informasiyanı toplaması və problemin həllini formalaşdırılmasına onlara sərbəstlik verir. Əhatə dairəsi və müddəti bu layihə əsaslı öyrənmədə geniş əhatə dairəsinə və reallaşma vaxtına malikdir. Bu təlim modeli həftələri, yarım ili, hətta bütöv ili əhatə edə bilər. Dərin araşdırma tələb edən bu model sonda məhsul ortaya qoymağı tələb edir. İndi baxaq görək problem əsaslı tədrisin öyrənmənin əhatə dairəsi nə qədərdir, müddəti nə qədərdir? Bir neçə gün və ya həftəni əhatə edir. Məqsəd təqdim edilən konkret problemi həll etməkdir. Qiymətləndirmə. Daha kompleks model olduğundan qiymətləndirmə meyarları da mürəkkəb xarakteristikaya malik olur. Həm məzmun, məhsul əldə edilən bilik və bacarıqlar baxımından, həm də əməkdaşlıq, kreativlik, təqdimat kimi bacarıqların qiymətləndirilməsi nəzərdə tutulmalıdır. Demək, problem əsaslı da. Digər tərəfdən problem əsaslı öyrənmədə isə problemin həlli prosesi tənqidi düşüncə və təklif edilən həll yolunun keyfiyyəti baxımından qiymətləndirilmə aparılır ki, bu da bizim problem əsaslı öyrənməmiz idi.